Əsirlər ətrafında müzakirələrin davam etməsi Paşinyanın xeyrinədir, bunu tanımış politoloq Elxan Şahinoğlu deyib. Dövlət başçısı İlham Əliyev bir neçə deyib ki, 10 noyabr bəyanatından sonra Azərbaycan ərazisində yaxalanan Ermənistan hərbçiləri əsir sayılmayacaq, onlar terrorçudurlar və məhkəmə qarşısında cavab verəcəklər. Belələrinin sayının ən azı 63 nəfər olduğu deyilir. Bu, hazırda Ermənistanın siyasi dairələrində və cəmiyyətində ən çox müzakirə olunan mövzudur. Paşinyan istifa versin tələbə əsirlərimizi geri qaytarın şüarının kölgəsində qalıb. Paşinyan əsirlər mövzusunu yanvarın 11-də Moskvada müzakirə etmək istəyirdi. İlham Əliyev buna önəm vermədi və Rusiya prezidenti Vladimir Putinlə israr etmədi. Paşinyan pərt halda ortaq mətbuat konfransında dedi ki, əsirlər məsələsində razılaşma əldə olunmadı. Buna baxmayaraq, əsirlər ətrafında müzakirələrin davam etməsi Paşinyanın xeyrinədir. Çünki Ermənistanda Paşinyanı narahat edən digər mövzular arxa plana keçib. Azərbaycan 63 Ermənistan vətəndaşını Dağlıq Qarabağda erməni separatçıların tamamının tərk silah olunması şərti ilə geri göndərə bilər. Paşinyan isə 63 vətəndaşını geri qaytarmaqla laxlamış reytingini biraz möhkəmlədə bilər. Bu, Azərbaycanın da maraqlarına uyğundur ki, məğlub və kapitulyasiya bəyanatını imza atmış ölkənin lideri vəzifəsini itirməsin və üzərinə düşənlər etsin. Paşinyan bu il erkən parlament seçkisinə gedib, Azərbaycanın şərtinin yerinə yetirilməsi qarşılığında 63 əsirin Ermənistana təhvil verilməsi parlament seçkisi öncəsində Paşinyanın işinə yarayacaq. Azərbaycan Prezidenti İlham Əliyev mədəniyyət paytaxtımız Şuşaya tarixi səfəri ilə erməniləri bir daha başa saldı ki, status qondarma rejimi artıq yoxdur, olmayacaq. Mitbat az xəbər verir ki, bu səfər və Şuşada verilən mesajlar Qarabağın Xankəndi, Xocalı və Xocavənd də daxil olmaqla gələcəyini növbəti dəfə müəyyən etdi. Erməni mətbuatının yazdığına görə Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan Moskvada Azərbaycan diplomatik nömrəsi olan avtomobildə gəlmiş qadınla görüşüb. Mediaport Telegram kanalda dərc olunan məlumatda deyilir. Anna Akopyan Moskvada gizli şəkildə bir qadınla görüşüb. Azərbaycan diplomatik nömrəsi olan maşını Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları müşahidə ediblər. Görüşün Rublevo-Spenski şosesində yerləşən Çarskaya Oxota restoranında keçirildiyi bildirilir. Ordunu bərpa etmək üçün ən azı 2-3 il vaxt lazımdır. Bu müddətdə müharibə edən bir axmaq olmayacaq. Yeniyavaz.com xəbər verir ki, bu sözləri vətəni qurtarmaq hərəkatından Ermənistanın başnazirliyinə namizəd olan Vazgen Manukyan deyib. Bəzən deyirlər, Nikol getsə başqaları gələcək və müharibə yenidən başlayacaq. Xeyr, belə bir ordu ilə kim müharibəyə başladacaq? Ordunu bərpa etmək üçün ən azı 2-3 il vaxt lazımdır. Bu müddətdə müharibə edən bir axmaq olmayacaq. Hamının qorxacağı bir orduya sahib olmalıyıq, bunsuz dövlət ola bilməz, Manukyan bildirib. Onun sözlərinə görə, Ermənistan son vaxtlar Rusiya, Çin və İrana qarşı yanlış diplomatiya aparıb. Bütün bunlar ABŞ-ı məmnun etmək üçün edildi. Amma sonunda nə qazandıq? Heç bir şey, hər şeyi itirdik, başqasının oyuncağına çevrildik. İndi Türkiyə Aralıq dənizinin enerji qaynaqları ilə bağlı aqressiv bir siyasət yürüdü. Türkiyənin düşməni bizim türkləri sevmədiyimiz üçün deyil, siyasi riyaziyyat bunu tələb etdiyi üçün bizim dostumuz olmalıdır. Bugün Azərbaycan Respublikası Müharibə Əmək və Silahlı Qüvvələr Veteranlar Təşkilatının rəyasət heyətinin iclası keçirilib. Gündəliyə uyğun olaraq iclasda Respublika Veteranlar Təşkilatının fəaliyyətinin gücləndirilməsi barədə məsələ müzakirə edilib. İclası giriş sözü ilə təşkilatın sədri ehtiyatda olan general-polkovnik Tofiq Ağahüseynov açaraq qurumun fəaliyyəti barədə məlumat verib. Prezidentin köməkçisi Hikmət Hacıyev iclasda çıxış edərək Respublika Veteranlar Təşkilatının ölkənin ictimai-siyasi həyatındakı, o cümlədən müharibə, əmək və silahlı qüvvələr veteranlarının problemlərinin həll olunmasındakı rolunu vurğulayıb. Bu kateqoriyadan olan insanların dövlət qayğısı ilə əhatə edildiyini bildirib.
O, Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən veteranlara göstərilən dövlət qayğısının yeni səviyyəyə qalxdığını, Respublika Veteranlar Təşkilatına müasir standartlara tam cavab verən inzibati binanın ayrıldığını, müharibə veteranlarına verilən bir dəfəlik maddi yardımın və pensiyaların miqdarının ildən ilə artırıldığını, veteranların mənzil və digər problemlərinin həlli olunduğunu qeyd edib. Daha sonra Respublika Veteranlar Təşkilatının sədri Ağaşsinovun səhhəti ilə əlaqədar qurumun gündəlik fəaliyyəti ilə bağlı bəzi məsələlərin daha operativ həllində çətinliklərin yarandığı qeyd olunub. Onun vəzifəsindən azad olunması məqsədi uyğun hesab edilib. Rəyasət heyətinin üzvləri tərəfindən təşkilatın sədri vəzifəsinin icrasının 2-ci Dünya Müharibəsi veteranı Prezident təqaüdçüsü Fatma Səttarovaya həvalə edilməsi təklif olunub. Hər iki təklif səsə qoyularaq yekdilliklə qərar qəbul edilib. Türkiyənin dövlət başçısı Recep Tayyip Erdoğan Türkiyə şirkətlərinin Azərbaycanın işğaldan azad olunmuş torpaqlarında bərpa və yenidən qurma işlərində iştirakından məmnunluq ifadə edib. Türkiyə lideri bu barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə telefon danışığında deyib. Dövlət başçıları Ağdamda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin tezi ilə fəaliyyətə başlamasından danışıb. Bu mərkəzin fəaliyyətinin uzun müddətli sülhün təmin olunması işinə xidmət edəcəyini bildiriblər. Türkiyə Prezidenti bundan sonra da ölkəsinin Azərbaycana dəstək verəcəyini vurğulayıb. Azərbaycan Respublikasında koronavirus infeksiyasından 650 nəfər müalicə olunaraq sağalıb, 402 yeni yoluxma faktı qeydə alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 15 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 226.951 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 214.423 nəfər müalicə olunaraq sağalıb, 2.998 nəfər vəfat edib. Aktiv xəstə sayı 9.530 nəfərdir. Ötən müddət ərzində 2.311.417 test aparılıb. Bugünkü test sayı isə 8.574-dür. Xırdalanda Heydər Əliyev parkının yanındakı Zərifə Əliyeva küçəsində piyada yolunun üstündə tikilən obyekt sökülüb. Yeniyavaz.com xəbər verir ki, bir neçə gün əvvəl sosial şəbəkələrdə piyada yolunun üstündə tikilən obyekt ilə bağlı fotolar yayılmışdı. Məsələ ilə bağlı Abşeron rayon icra hakimiyyətinin mətbuat katibi Seymur Qasımbəyli Yeniyavaz.com açıqlamasında sözü gedən obyektin qanunsuz tikildiyini bildirmişdi.